necə edək ki, daha böyük bir gücə çevriləcək. Əziz həmvətənlər, əvvəlcə qısa bir tarixi ekskurs etmək istəyirəm. Biz bugün haradayıq və bura necə gəlmişik? Buna qiymət verib harada olmalıyıq və ora necə getməliyik mövzusunda sizinlə fikirlərimi bölüşəcəm. Deməli, bu il biz iki böyük aksiya keçirə bilmişik. 19 yanvarda və 19 oktyabrda. Biri razılıqdan, biri razılıqsız. İkisi də çox möhtəşəm olub. Ətraflı təkrarlamayacağım, bu barədə danışmışıq. İkisi də hökumətə böyük qorxu yaradıb. Yeni qüvvələr nisbəti yaradıb. Bu aksiyalar elə kütləvi keçib ki, artıq hökumətin daha dilindən ölkədə müxalifət yoxdur. İlham Əliyev qabağa danışırdı ki, biz onlara yer veririk, amma gələn yoxdur, ancaq qovma əqrəbələr gəlir mitinglərə. O söhbətlər yığışdırılır və görürsünüz ki, artıq 19 yanvardan sonra ümumiyyətlə razılaşdırılmış mitinglərə getmirlər. Razılaşdırılmamış mitingə də sanki elə mübarizə aparırlar ki, güya az qala dövlət çevrilişi filan baş verəcəkmiş kimi. Bütün ölkənin fiziki imkanlarını səfərbər edirlər. Bu çox ciddi bir qüvvələr nisbətidir, bilirsiniz. Bəli, bu gün üçün, bu gün müxalifətin Milli Şuranın simasında ortaya qoyduğu qüvvə hələ də yetərli deyil ki, hökumət bu qüvvə ilə barışsın və desin ki, aha, başlayıram siyasi islahatlara, buyurun gedin filan yerdə mitinginizi keçirdim, siyasi məhbusları azad edirəm, başqa güzəşlərə gedirəm. Hələlik o qədər deyil, amma hökuməti çox ciddi narahat edir. Amma biz əvvəl necə vəziyyətdə idik? Mən xatırlatmaq istəyirəm, çox uzağa getməyim. Məsələn, 2013-cü il Azərbaycan müxalifətinin tarixində ən böyük birlik olan Milli Şuranı yaratdığımız ildir. Milli Şuranı yaratdı, hamı orada var idi. Bir real partiyası qoşulmamışdı. Real da bizim prezidentliyə namizəd Cəmil Həsənlini dəstəkləyirdi. Beləliklə, 2013-cü ildə Cəmil Həsənli olmuşdu bütün ölkənin alternativ camiyəsinin tək namizədi. Çox gözəl də seçki kampaniyası apardı. Heç kim bunu dana bilməz. Və məhz bu gözəl seçki kampaniyası və hamılıqla demokratik düşərgənin verdiyi dəstəyin hesabına səsvermədə möhtəşəm bir qələbə qazandı. Heç zaman Azərbaycanda yaşanmamış bir rekord yaşandı ki, ATƏT rəsmən etiraf elədi ki, onun müşahidə elədiyi məntəqələrin 58%-də seçkiləri saxtalaşdırıb İlham Əliyevi prezident elan ediblər. Və bundan sonra hörmətli Cəmil müəllim xalqı çağırdı mitingə. Biz də hamımız, Xalq Cəbhəsi, Musavat Partiyası, o zaman klassik Xalq Cəbhəsi, Liberal Partiya, Lalə xanımın rəhbərliyi ilə, Rəsul Quliyevin partiyası, El Hərəkatı, Rüstəm İbrahim Bəyov, Ziyalılar, bütün deməli ortalığında o zaman üçün olan qüvvələr həmin bu mitingə dəstək verdilər. Biz həmin məhsul stadionunda 10-12 minlik bir miting keçirdik. Bu qədər yəni. Baxın, deməli bütün Cəmil Həsənlinin bu boyda performansı, gözəl kampaniyası, baş vermiş haqsızlıq, bu qədər partiyanın çağırışı və biz haradasa 12-13 min deyək, olsun 15 minlik bir miting oldu və Cəmil müəllim məcbur oldu ki, açılıb bu mübarizəni sonra davam etdirməsin. Axı, bu bizim keçmişimizdir. O zaman hələ razılaşdırılmış mitinglərə ki, çıxanları həbs eləmirdilər. Sonra Milli Şura hədəf oldu, Milli Şuradan çox adamlar çıxdı, bəzilərini çıxartdılar və biz çətin günlər yaşadıq. 2014-2015 represiyaların pikidir. Vətəndaş cəmiyyətini həbs elədilər, cəbhəçiləri həbs elədilər, biz meydana çıxanda artıq 3-4 min adamla çıxdı 14-cü ildə. 15-ci ildə onu 6-7 minə qaldırdıq. 16-cı ildə nəhayət əvvəlki vəziyyəti bərpa elədik və sonra hökumətin həbsləri ilə biz 3 il 8-10 miting keçirdik 10-12 min. 10-12 min. Bunu niyə xatırladıram mən, əziz vətənlər? İki məqsədim var. Biri ondan ibarətdir ki, bax bu saat indi ekran qarşısında oturub, bəzi həmvətənlərimiz bizi qınıyır. Nə qədər çəkdi 26 ildir deyirsiniz, danışırsınız. Bu 26 ildə neçə dəfə sizi meydanlara çağırmışıq? Bir dəfə də bizim tərəfimizdən düşünün. O meydanlara biz çağıranda, siz ora gəlsəydiniz 50 min, 100 min, xəbəriniz olsaydı və gəlsəydiniz, bu iş bitərdi axı. Bax, mən ona görə qəsdən 2013-cü ildə Cəmil müəllimin həmin o gözəl performansı və bizim ona verdiyimiz zəif dəstəyin üzərində dayanıram. Elə o zaman ora 50 min, 100 min adam gələrdi və ölkədək vəziyyət köklü şəkildə dəyişərdi. Ondan sonraki mitinglərdə biz nə qədər kampaniyalar edirdik, nə qədər danışırdıq, 10 min, 12 min, 10 min, 12 min, nəhayət Azərbaycan xalqı artıq demək olar ki, 2019-cu ildə daha çox bir tərkiblə qərara gəldi ki, prosesə qoşulsun. 2019-cu il
Azərbaycan müxalifətinin Milli Şura simasında xüsusilə xalqla bütünləşməsinin başlanğıcı ili kimi düşür tarixə. Demirəm, başa da çatdı bu iş. Başlanğıc ildir ki bu. Biz artıq bu il gördük ki, gerçəkdən də təkcə biz öz partiya fəallarımızın, fəal Milli Şuranın müxalifəti dəstəkləyən funksionerlərin öhdəsində qalmamışıq, xalq da qoşulub bu işə. Xüsusən burada yəqin ki, bu YouTube kanallarının böyük rolu oldu. Hamınıza buna görə təşəkkür edirəm mən. Amma biz indi görmüşük xalqı ki, bu prosesə qoşulur. Və nəticədə nə baş verdi? Neçə illər ərzində müxalifəti saymayan, qorxmayan hakimiyyət, aha, qorxu içindədir. Amma bugün deməli, bizim olduğumuz vəziyyət, həmin o 2013, 2014, 15, 16, 17, 18-ci illərlə müqayisədə nə qədər çox böyük müsbətə dəyişibsə də, amma ölkədə köklü dəyişikliklər üçün yetərli deyil axı. Hələ bu gündə hesab edirlər ki, hansısa təxribatla bizim qarşımıza ala bilərlər. Mən 2 noyabr mitinginin təxirə saldığımız gün hörmətli Qənimət bəyin proqramında onun sualına cavab verdim. Qənimət bəy çox aktual, çoxunuzun ürəyindən keçən bir sual verdi. Bəs nə vaxta qədər bu təxribatlar davam edəcək və hökumət təxribatla şantaj edəcək Azərbaycan müxalifətini? Mən çox açıq şəkildə ifadə elədim. O vaxta qədər ki, biz meydanda azıq. Bəli, əvvəlki illərə müqayisədə rejimin sərtliyini nəzərə alanda çoxuq. Amma nəticəyə baxmaq lazımdır. Bir ölkənin, bir millətin xilası üçün baxırsınız başqa ölkələrdə baş verənlərə siz. Dünyanın çox ölkəsində hal-hazırda mitinglər gedir. Mən bir-bir sadalamaq istəmirəm. Siz o kadrları görürsünüz sosial şəbəkələrdən. Daha böyük kütlə ilə çıxmaq lazımdır meydanlara. Mən sizdən soruşuram. Hər kəs vicdanı ilə cavab versin. Biz əgər 19 oktyabrda necə gözəl kampaniya aparmışdıq? Bax, Sevinç xanım, sizin proqramlarda Qənimət bəyin, Azad Sözün, Meydan TV-nin, Azadlıq Radiosunun ən müxtəlif bütün proqramlarda, bütün platformalardan istifadə edib milyonlarla insana mesajımızı çatdırmışdı. Bəli, yollar bağlanmışdı, bəli, bizim funksionerlər həbs olunmuşdu. Amma bütün bunlara rəğmən 19 oktyabrda şəhərin mərkəzində, məsələn 10 min yox, 50 min, 60 min adam olsaydı, hökumət həmin davranışı eləyə bilərdimi? Hökumət növbəti mitingə mütləq razılıq verməzdimi? Hər kəs özü buna cavab versin. Hökumət düşünərdimi ki, bir neçə yüz hansısa muzlunu mən ortaya salıb bu 50 min, 60 min, 100 min insanı durdura bilərəm. Düşünməzdi. Onlar mütləq deyərdilər ki, artıq bu yeni situasiyadır. Bu yeni situasiyanı qarşılamaq lazım, buna hazır olmaq lazımdır. Amma biz niyə olmadıq? Gəlin bu barədə düşünəyin. Sabahı var axı bunun. Bəli, mən onu vurguladım. Bizim bu saatdə potensialımız, gücümüz var. Biz o 19 oktyabrı necə etmişiksə, prinsipcə həmin gücü özümüzdə saxlamışıq. Biz onu itirməmişik. Biz yenə eyni fədakarlıq və qurbanlar bahasına həmin şeyi təkrarlaya bilərik. Amma həmin şeyin təkrarlanması milyonlarla digərlərinin sadəcə kənardan müşahidəçi qalaraq həmin şeyi, həmin 10 min adamın bir daha təkrarlanması bizi çoxmu qabaq aparacaq? Gəlin açıq danışalım və məsuliyyətimizi millət olaraq paylaşalım. Paylaşalım və qəbul edəyin ki, ölkədə bizim hamımızın arzulasında olduğumuz o köklü dəyişikliklərə nail olmaqdan ötürü çox ciddi təşkilatlanmamız lazımdır. Əziz həmvətənlər, bax sizə kitabım, müraciətim əsasən bundan ötürüdür. Növbəti mərhələlər üçün çox ciddi təşkilatlanmamız lazımdır. Böyüməmiz lazımdır. Ciddi böyüməmiz lazımdır. Bu başlığa çıxarılan 100 min nəfər söhbəti təsadüfi söhbət deyil. Bəli, bugün bizim indi meydanımız olsa, razılaşdırılmış mitingə 30-50 min arası adam çıxar. Yaxşı halda mənim hesabamıma görə 50 min də ola bilər, amma minimum 30 min çıxar. Artıq o əvvəlki 10 minlər keçmişdə qalıb artıq. Deməli, minimum 30 min həddinə. Bu nə demək? 3 dəfə böyümüşük artıq. Azı. Azı biz 2017-2018-lə müqayisədə 3 dəfə böyümüşük. Əgər 3 dəfə böyümüşüksə, niyə daha 2-3 dəfə böyüyə bilməyək? Necə böyümüşüksə, gəlin həmin qaydada da böyüyəyin. Bizim gənclərin yaxşı şuarı vardır. Bir üstə gəlib 3. Amma hələ ki, o şuar olaraq qalır. Gəlin ona həqiqətən, bax, bu saat indi nə qədər insan baxır, nə bilim, indi bəlkə də 10 min, bəlkə də daha artıq insan baxır bizə. Bu adamların hamısı, müxtəlif platformaların hamısını bir yerdə deyirəm mən, hamınız gəlin fəal olun, fəal olun, hamımız özümüzü növbəti mərhələnin təşkilatçısı elan edək. Emosional yanaşmayaq bu məsələlərə. Mən indi hirslənmişəm, mənim hirsim soyuyar növbəti mitingə qədər, bununla olmaz, bir millətin qurtuluşundan söhbət gedir. Bir millətin qurtuluşundan söhbət gedir. Biz şuurlu şəkildə bu prosesə qoşulmalıyıq. Bəli, bizim çətinliyimiz var.
Nədir bu çətinlik? 2019-cu ilin həmin bu iki mitinginin, bu iki tarixin yazılması çox böyük fədakarlıqlar hesabına başa gəlir. Baxın, təkcə bu il xalq cəbhəsinin 100 funksioneri inzibati qaydada həbs olundu. Mən o siyasi məhbusları sadalamıram. Təkcə bu il 100 nəfər, o cümlədən axırıncı mitingdə 38 nəfər inzibati qaydada həbs olundu. Bunun 33 nəfəri xalq cəbhəsinin funksionerləridir. Və başqa yüzlərlə cəbhəçi funksioner aparılır polis idarələrinə. Hamı gördü ki, 19 oktyabr ərəfəsi neçə yüz nəfər aparıcı funksioner aparılıb saxlanmışdı polis idarələrində. Rayonlardan olan aparıcı funksionerləri orada saxlamışdılar, yolları bağlamışdılar. Axı, bütün partiya üzvləri funksioner deyil. Bizim bu kütləvi aksiyaları daha yaxşı təşkil etmək üçün bizim funksioner bazamız artmalıdır. Bax, mən sizə müraciət edirəm. İlk növbədə qoşulun kütləvi şəkildə xalq cəbhəsinə. Bəli, bu il minlərlə yeni üzvlər qoşuldu. Elə bizim güclənməyimizin bir səbəbi də budur. Bəli, biz havadan güclənməmişik ki, sizdən, millətimizdən güc alıb güclənmişik. Minlərlə yeni üzv qəbulləmişik biz bu ilin ərzində. Təkcə, deməli, keçən ay, oktyabr ayı ərzində ancaq xalq cəbhəsi gənclərinin Instagram səhifəsi vasitəsilə 380 nəfər gənc müraciət edib xalq cəbhəsinə qoşulmağa. Böyük rəqəmdir, amma böyük dəyişikliklər üçün yetmir. 10 minlərlə insan gəlməlidir bu prosesə. Bizim funksionerlərimiz yüzlərlə yox, minlərlə olmalıdır. Ki bir neçə yüz adamı onlar izolizasiya eləyəndə, onlar onu tamamilə təcrid eləyəndə onların yeri doldurulmalıdır. 300 funksionerin təcrid olunmağı bizim əl qolumuzu bağlamalı deyil. Bizim 3000 funksionerimiz olmalıdır ki, onun içindən 300 yox, 500 nəfərin təcrid olunması bizi yarı yolda saxlaya bilməsin. Bizim üzvlərimiz 10 minlərlə olmalıdır. Bu bir istiqamətdir. Amma təkcə bu deyil. Hansısa səbəblərdən üzv olmaq istəmirsiniz. Olmayın, bu sizin haqqınızdır. Amma bu prosesin təşəbbüskarları olun. Vətəndaş cəmiyyəti olaraq. Hamılıqla bu prosesə biz qoşulaq. Çox olaq. Bütün bölgələrdə olaq. Bütün bölgələrdən axışaq. Hamımız avtonom. Öz işimizi quraq. Məsələn, Bakıda bizim rezerv mənzillərimiz olsun. Hamı əvvəlcədən müəyyənləşdirsin. Son gündə təbii ki, yollar bağlanacaq. Daha əvvəlcədən gəlib Bakıdakı mənzillərdə yaşamaq və mitingi gözləmək olar, rayonlardan gələn adamlar. Bir millətin taleyindən söhbət gedirsə, əgər bu millətin azadlığa çıxması üçün birileri canını, azadlığını, sağlamlığını qurban verirsə, bir çoxları da, minlərlə insan da həmin o 3 gün əvvəlcədən gəlib hansısa dostun evində biraz diskomfort şəraitdə yaşamağı özünə rəva görməlidir. Son pullarını o yol pulu eləyib gəlməyi bacarmalıdır. Burada Bakı şəhərində görün nə qədər insan var. Bu insanlara biz mesajımızı çatdırmalıyıq. Görün bu ölkədə dəyişiklik istəyən neçə milyon insan var. Azərbaycan gəncləri pərişan, işsiz, sabaha ümidsiz, təhsil imkanları əlindən alınıb, çoxsu ölkəni tərk eləmək istəyir. Niyə o gənclər kütləvi şəkildə bu prosesə qoşulmasın? Azərbaycanda milyonlarla işsiz var. Niyə onlar bu proseslərə qoşulmasınlar? Azərbaycan sahibkarlarını məhv eləyirlər. Niyə onlar ən altınca heç olmasa öz işçilərini, qohumlarını bu prosesə qoşmasınlar? Azərbaycanda dəyişikliyi istəyən tək bu adamlardır mı? Nə qədər bu ölkənin mütərəqqi insanları var? Girirsən sosial şəbəkəyə, millətin 90%, 80% dəyişim istəyir. Həmin o 80-90% onun heç olmasa 10% hərəkətə keçməlidir. Əziz həmvətənlər, yalnız qabaqda olub, bütün zərbələri qəbul edən insanların eyni fədakarlıqları dəfələrlə təkrarlaması ilə bu iş olmur. O insanlara bilirsinizmi necə əziyyətlər verirlər? Bax, bugün hələ o 33 nəfər həbs olunmuş xalq cəbhəsi funksionerindən 15 nəfər əsas aparıcıları bugün də oradadır, çünki onların müddəti 30 sutqadır. Onlarla bilirsiniz necə ağır işlər aparırlar. Bir gün nazirliyi aparırlar, bir gün banda deli aparırlar, təzyiqlər eləyirlər, qohumların işlərini çıxartırlar. Elə bir sadəcə gedib orada bir ay oturub kitab oxumaqdır. Hər cür təzyiqlər var xalq cəbhəsinin üzvlərinə qarşı, funksionerlərinə qarşı. Yox, narahat olmuyor. Nə mən, nə ətrafım, xalq cəbhəsi, Milli Şura, heç kim buna görə təntimiyib. Biz bütün çətinlikləri dəf eləyəcəyik, hamısını mərdiklə üstünə gedəcəyik. Amma sizin hamınızdan istəyimiz var. Az bir insanın fədakarlığı ilə bir millət qutara bilməz. Çox insan prosesə qoşulmalıdır. Çox olmalıyıq, əziz həmvətənlər, kömək eləyin bizə. Baxın, bir neçə parametrlər deyim, çox və böyük olmanın parametrləri ilə bağlı. Məsələn, axır vaxtlar çox təqdir eləyirəm,
ant hərəkatı, böyüşlər gördü. Başqa mühacir təşkilatlar da dəstək verdilər. İndi xəbərim var ki, ayın axırında təzədən ant və das Almaniyada birgə işlər görəcəklər. O cümlədən Berlindəki aksiyada mühacir, bütün mühacir qrupları dəstək verdilər. Amma xeyli hissəsində ant hərəkatı gördü bu işlərin. Deməli, İsveçdə tədbir keçirildi, Almaniyada 3 tədbir keçirildi, Strasburgda keçirilib, Brüsseldə bilirəm olacaq, Almaniyada yenidən tədbirlər olacaq. Yaxşıdır bunlar, əvvəl bunlar yox idi. Amma niyə görə bu tədbirlərdə bəzən onlarla, bəzən yüzlərlə adam olmalıdır, amma başqa heç paytaxtlarda heç olmur bu. Biz görün dünyada nə qədərik. Hal-hazırda Avropada təqribən ant bizim ölkədə Milli Şuranın vəzifəsini yerinə yetirir. Haradasa bizə uyğun bir təşkilatdır. Niyə görə onun üzvləri minlər olmasın? Bax, burada müraciət edirəm mən mühacirətə. Qardaşlar, bacı var. Bu ölkədə hətta yaşamaq imkanı olmadığı üçün sizlər oradasınız. Yüz minlərlə Azərbaycanlı var Avropada. Onun bir neçə mini niyə qoşulmasın bu prosesə? Niyə görə, məsələn, bizə lazım olanda, burada biz ən ağır sınaqlardan keçəndə, Avropanın 10 paytaxtında hərəsində bir neçə yüz nəfər olmaqla aksiyalar keçirilməsin? Bunu bizim ummağa haqqımız yoxdurmu? Yaxud yardımlaşmaq kampaniyaları. Biz burada, əlbəttə ki, öhdəsindən gəldik. Bütün təşəkkür edirəm kömək edənlərə. Amma 38 nəfər adamın məkil, ailəsi, özünü diqqətdə saxlamaq belə bəzən problem olur. Nə qədər insan özünü, bax, bu baxanların özünə sual versin ki, mən nə qədər insan cavab versin ki, mən maraqlandım ki, bu tutulanların məsələsi nə oldu? Onların vəkili varmı? Onların ailəsinə baş çəkən varmı? Onların problemləri nədən ibarətdir? Digər o illərlə siyasi məhbus həyatı yaşayan məhbusların vəziyyəti necədir? Asif Yusifli Qarabağ qazisi 5 ili günə gün tamam olur, ayın axırına çıxmalıdır. Ailəsində o qədər problemlər var. Övladı xəstədir, özü xəstədir. Onunla mən maraqlandım mı? Bu da bir istiqamətdir. Bunları da eləmək lazımdır. Yəni, bu önə gedən adamların arxasında durmağı bacarmaq lazımdır. Bizim çox saylı, Allah daha da çox eləsin, Azərbaycanlı, ingilis dilli tələbələrimiz, gənclərimiz var. Dünyanın hər yerinə səpələniblər. Minlərlə doların sayı. Mən baxıram, bütün dünyada dəyişikliklər, köklü dəyişikliklər baş verən ölkələrdə. Hətta Sudanda, niyə hətta deyirəm? Bütün parametrlərə görə bizdən vəziyyətləri daha pisdir. Daha qəddar rejim idi. Daha kasıb ölkə idi. Daha dünyanın diqqətindən uzaq bir yer idi. Və bütün bunlara baxmayaraq oranı o 30 illik Ömər Əl-Bəşir diktaturası dağıtmışdı. Səhranın ortasında. Amma Avropada, Amerikada təhsil olan tələbələr necə böyük bir həmrəyli hərəkatı yaratmışdılar Sudan hərəkatı ilə. Twitterdə necə gözəl kampaniyalar gedirdi Sudandan əlaqədar olaraq. Hanı bizim ingilis dilli azərbaycanlıların Azərbaycan demokratiyasını dünyada lobbiçilik etməsi? Niyə bizim səsimizin durulmasına minlərlə, həmin bax bizim bu ingilis dilli, müasir, dünyada siyasi texnologiyalardan, həmin bu sosial şəbəkələrdən mütərəqqi qaydada istifadə edə bilən insanlar niyə kömək eləmirlər ki, Azərbaycan daha geniş mənada dünyanın diqqət mərkəzində olsun? Çox sağ olun. Sizin Sevinç xanım, Cəmil müəllimin, Ələşbər bəyin, Amnesty International-ın iştirakı ilə Vaşinqtonda çox gözəl tədbir oldu. Və çox effektli oldu. Niyə bu tədbirlərdən başqa Avropa mərkəzlərində olmasın? Niyə həmin Vaşinqtonda belə tədbirlər daha geniş çevrədə keçirilməsin? Baxın, əziz həmvətənlər, bir millətin xilas olub demokratiya keçməsindən keçir söhbət. Və kifayət qədər sərt əllərlə bizi bu avtoritarizmin caynağında saxlayırlar. Özünüz gördünüz ki, bizimlə necə rəftar elədilər. Görürsünüz mü, hakimiyyəti qorumaqdan ötürü bütün sərhədləri aşmağa hazırdırlar, bütün qırmızı xətləri keçməyə hazırdırlar. Və siz hesab edirsiniz ki, 10 min, 20 min, 30 min, 40 min adamın fədakarlığı ilə bu işlər görüləcək. Biz hamımız oturub monitor arxasından bunu seyr eləyəcəyik. Məni bağışlayın, bəlkə daha çox ərklə danışıram bugün. Amma hesab edirəm ki, açıq danışmaq lazımdır. Bəli, biz millət olaraq hamımız bir ananın övladları, bir vətənin övladları olaraq açıq danışmalıyıq. Ölkəmizi xilas eləməliyik. Ölkəmizdə hakimiyyəti zəbt etmiş qüvvənin heç bir müasir təfəkkürü filanı yoxdur. Onların müasirliyi ilə bağlı danışdıqlarının hamısı boğazdan yuxarı və qeyri səmimidir. Bütün orta əsr üsulları ilə bizə qarşı mübarizə aparılır. Ona görə də biz daha ciddi səfərbər olmalıyıq. İnformasiya resurslarımızı artırmalıyıq. Təşkilatı gücümüzü artırmalıyıq.
beynəlxalq əlaqələrimizi artırmalıyıq, diasporadakı imkanlarımızı artırmalıyıq. Bütün bunların hamısı bir yerdə gəlib çıxmalıdır ki, biz meydanlara daha böyük qüvvə ilə çıxaq. Biz elə qüvvə ilə meydanlara çıxmalıyıq ki, onu durdurmaq çətin olsun. Bizim gündəmimizdədir bu. Biz gecə gündüz bu istiqamətdə işləyirik. Həbsdən çıxan hər bir cəhbətçi funksioner yola davam deyib, gedir məhəllələrdə görüşə, rayonlarda görüşə, insanları səfərbər eləməyə. Biz əlimizdən gələni eləyirik və eləyəcəyik. Allahın köməkliyi ilə, millətimizin əzmi ilə hədəfimizə də ulaşacağıq. Amma bunun tez olmaq üçün çox olmalıyıq biz. Yoxdur mu bu ölkədə 100 min nəfər dəyişiklik istəyən insan? Ölkəsində hüququn aliliyini, azadlığı, ədaləti bərqərar eləmək istəyən, siyasi məhbuslarsız Azərbaycan görmək istəyən, sosial rifah dövləti görmək istəyən 100 min azərbaycanlı yoxmu bu ölkədə? 100 min azərbaycanlı axtarılır. Niyə görə 100 min deyirəm mən bunu? Bu şərtid əlbəttə. Çünki mən inanıram ki, 100 min azərbaycanlı bunu istəyəcəyi təqdirdə azərbaycandaşı hakimiyyət vəziyyətlə barışacaq. Heç bir zorakılıqsız, heç bir təxribatsız, qarşı durmasız, qansız Azərbaycan xalqının iradəsi gerçəkləşəcək. Bizim üçün amal bu olmalıdır. Biz az olduqca onlarda həvəs yaranır ki, lazım olarsa qanla boğarıq. Amma biz çox olanda o həvəs olmayacaq, heç kimdə olmayacaq. O insanlar başa düşəcəklər ki, artıq qarşısındakı doğrudan da xalqdır. Bu xalqı durdurmaq mümkün deyil. Biz bir neçə məqsədə eyni vaxtda nail olmuş olacağıq. Bir tərəfdən biz çox olmaqla ölkədəki keçidin dincliyini təmin edəcəyik. O bir tərəfdən beynəlxalq yarışda düşmən, torpağımızı işğal edən düşmənə uduzmayacağıq. Onun inqilabından da daha mütərəqqi bir dəyişikliyi ortaya qoyacağıq biz. Və nəhayət sabah üçün təminatımız olacaq. Əgər 100 min insan bu demokratik dəyişikliklərin arxasında olacaqsa, deməli o xalqın quracağı hakimiyyət keçid dönəmi də rahat keçib gedəcək. Bunların hamısını nəzərə almaq lazımdır və bu Azərbaycan üçün böyük bir hədəf deyil. Bir daha vurğulayıram, biz cəmi bir ilin ərzində əvvəlki 5-6 ilə müqayisədə 3 dəfə böyümüşük, azı 3 dəfə böyümüşük. Niyə indi biz növbəti dəfə təkan verməyək? Xalqımızın hamısına razı bu hökumətdən. Hamı hər şeyi bilir. Bu internet televiziyalarının auditoriyası böyüyür, amma daha da böyüməlidir. Niyə görə məsələn bizim burada günlük baxışlarımız 20-30 min olmasın? İndi bəlkə çətinliklə indi gəlib bir, nə bilim, bəlkə 10 min, 12 min, 8 min, nə qədərsə baxışlar olur. Amma niyə olmasın 20-30 min canlı yayın baxışları? Bunun özü bir təzyiqdir. Əgər biz dəyişiklik istəyiriksə və bunu hamılıqla istəyiriksə, biz bu işə həvəskar yox. Başqaları eləsin, mən də kənardan baxım prinsipi ilə yox. Həyat amalı hesab ediriksə, niyə biz bu işdən bərk yapışmayaq? Buna bir peşəkarcasına yanaşmayaq? Niyə on minlərlə insan özünə söz verməsin ki, yox biz bu ölkəni dəyişməliyik. Hər gün soruşmasın ki, mən bu gün nə iş gördüm ölkəmdə dəyişikliklərdən ötürü. Bax, on minlərlə insan, elə 10 min. 10 min insan bu söz özünə versə ki, mən bu ölkədə demokratik dəyişikliklərin sürətləndirilməsi üçün təşkilatçı olacam, internetdə işləyəcəm, sosial şəbəkələrdə işləyəcəm, məhəlləmdə işləyəcəm, qohumlarımın arasında danışacam, yerlilərimin arasında danışacam, olduğum ictimai yerlərdə təbliğat aparacam, adamları təşkilatlandıracam, WhatsApp qrupları yaradacam, Facebookda, Twitterdə, Instagramda müxtəlif qruplarla işlərimi aparacam. Bu fikri, bu qərarı biz 10 min adama qəbul etdirə bilsək, 10 min adam təşkilatçı olsa, 10 min adamın əvvəlcə 50 min, sonra da 100 minə çevrilməyi heç çətin bir iş deyil. Ona görə də əzizən vətənlər, hesab edirəm ki, biz bu böyük hədəf üçün təzədən səfərbər olmalıyıq. Və bizim biraz əvvəl danışdıq, hörmətli Sevinç xanımın da tənqidi fikirləri vardı. Bugün keçirdiyimiz dəyirmi masada bizim ümidimiz var ki, azacıq da olsa hansısa bir faiz gətirməlidir bu işə, bu böyük hədəfə. Biz bütün başqa dəyişiklik istəyən qüvvələrə də açıq olacaq. Biz hamının imkanlarını bu böyük dəyişikliklər üçün səfərbər etmək istəyirik. O cümlədən biz böyük iş aparırıq beynəlxalq təşkilatlarla. Əlbəttə bizim hədəfimiz böyüməkdir, amma təkcə böyümək deyil. Biz eyni zamanda beynəlxalq birliklə iş aparıb Azərbaycandakı polis zorakılığının durdurulması üçün beynəlxalq təzyiqləri də artırmağa əlimizdən gələn eləyirik. Bu işdə də bizə kömək lazımdır. Böyük ictimai kampaniyalar getməlidir. Azərbaycan vətəndaş cəmiyyətinə çağırış edirəm. Gerçəkdən də demokratik dəyişikliyi arzulayan hər bir şəxs
hər bir şəxs bu prosesdə iştirak eləsin. İşkəncəsiz Azərbaycan uğrunda, polis zorakılığının durdurulması uğrunda böyük ictimai kampaniyalar getməlidir. Azərbaycan hakimiyyətinin onsuz da beynəlxalq öhdəliyi var. Bu 19 oktyabrın ən böyük nəticələrindən biri bu oldu ki, Avropa Birliyi, ABŞ, Avropa Şurası, bütün beynəlxalq təşkilatlar Azərbaycan hökumətindən sərbəst toplaşma azadlığını tələb etdilər. İndi biz bu tələblərimizi daha da böyütməliyik, parlamentlərlə iş aparmalıyıq, dünya mediası ilə iş aparmalıyıq, oradan da təzyiq olmalıdır. O təzyiqlər və bizim içdən güclənməyimiz gətirib ona çıxarmalıdır ki, həm hökumətin qəddarlığı biraz azalsın, məsuliyyət hiss eləsinlər, həm də biz elə güclənək ki, durdurulmaz bir gücə çevirilək. Mən inanıram ki, bu mümkündür və ona görə də sizin yaratdığınız bu fürsətdən istifadə edib Sevinç xanım bütün həm vətənlərimə bu böyük vəzifənin gerçəkləşməsi üçün qollarını çırmalamalarını və bu işə hamılıqla qoşulmalarını xahiş edirəm. Teşekkür ederim.